Axşamınız xeyir, hörmətli tamaşaçılar. Azad Azərbaycanlı İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zonada salamlayırıq sizi. Studiyada Günel Bəhram qızıdır. Geridə qoyduğumuz həftənin iqtisadi yekunlarından xəbər tutacaq. Həftənin iqtisadi mənzərəsi ilə qısaca tanışlıqdan sonra. Dövlət büdcəsində dəyişiklik edilir. Sosial ödənişlər də artırıla bilər. Dünyada ilk dəfə geni dəyişdirilmiş buğda sınaqdan keçirilir. Bu, insan sağlamlığı üçün təhlükəlidirmi? Türkiyədə turizm xidmətləri bahalaşır. Bu yay istirahətə gedənlərin xərcləri nə qədər artacaq? İqtisadiyyat Nazirliyi və Avropa Yenidən Qurma və İnkişaf Bankı arasında Azərbaycanda korporativ sektorun inkişafı ilə bağlı texniki dəstəyə dair anlaşma memorandumu imzalanıb. Sənədi İqtisadiyyat Naziri Mikail Cabarov və bankın Şərqi Avropa və Qafqaz üzrə icraçı direktoru Matteo Patroni imzalayıblar. Sənəd Azərbaycanda kiçik və orta sahibkarlıq daxil olmaqla davamlı özəl korporativ sektor üçün prioritet təşəbbüslərinin işlənib hazırlanması və həyata keçirilməsində Avropa Yenidən Qurma və İnkişaf Bankı ilə Azərbaycanın İqtisadiyyat Nazirliyi arasında əməkdaşlığın istiqamətlərini əks etdirir. Bu həftə Azərbaycan neftinin qiymətində kəskin artım qeydə alındı. Bir barelin qiyməti 130 dollarlıq həddi keçdi. Həm neftin qiymətindəki bu artım, həm də digər amillər nəzərə alınaraq 2022-ci ilin dövlət büdcəsi haqqında qanun layihəsinə yenidən baxılacaq. Bəs büdcə layihəsində hansı dəyişikliklər nəzərdə tutulub? Sosial ödənişlərdə yeni artımlar ola bilərmi? Bu barədə növbəti sujetdə. 2022-ci ilin dövlət büdcəsində bir barel neftin qiyməti 50 dollar nəzərdə tutulsa da, bu ilin əvvəlindən orta qiymət 100 dollardan çox olub. Bu isə həm neft, həm də qeyri-neft sektorundan dövlət büdcəsinə daha çox vəsaitin daxil olmasına imkan yaradıb. Neftin qiymətinin yüksəlməsi büdcəyə yenidən baxılması və dəyişikliklər edilməsi zərurətini yaradıb. Hazırda təbii ki, mövcud gəlirlərə və eyni zamanda potensial hesablanan xərclərə uyğun olaraq 2022-ci ilin dürüstləşmiş büdcə layihəsində neftin yeni qiymətinin baxılması və nəzərə alınması gözlənilir. Və praktik olaraq ondan xəbər verir ki, 2022-ci ilin dövlət büdcəsi yenidən baxıldıqdan sonra həm gəlirlərində, həm də xərclərində artımlar olacaq. Millət vəkili deyir ki, büdcə sənədinə əsasən 2022-ci ildə ilk dəfə sosial xərclərin ümumi büdcə xərclərindəki payı 45%-dən çox olacaq. Bu da cari ildə təkcə sosial istiqamətdə 14 milyard manata yaxın vəsaitin ayrılacağı deməkdir. Amma dünyada müşahidə edilən qiymət artımları, xüsusən də ərzaq məhsullarının bahalaşması fonunda sosial paketin də genişləndirilməsi gözlənləndi. SSN deyir ki, bu istiqamətə dəyişiklərdən sonra əlavə vəsaitlərin ayrılması və bununla təbii ki, xüsusən də əmək haqqı artımlarına gedilməsi mümkün olacaq. Bundan başqa işğaldan azad edilmiş ərazilərdə aparılan bərpa və yenidən qurma işlərinin sürətləndirilməsi üçün əlavə vəsaitə ehtiyac var. Qanun layihəsində nəzərdə tutulan düzəlişlərdə bu məsələnin də öz əksini tapması gözlənilir. 2022 və 2021-ci ilin dövlət büdcəsinə bu istiqamətə 4,4 milyard manat vəsait ayrılıb. Amma nəzərə alsaq ki, tələb edilən vəsaitin həcmi kifayət qədər böyükdür. Xüsusən də işğal müddətində praktik olaraq həmin ərazilər tamamilə dağıdılıb. O baxımdan büdcədə gəlirlərin artması bu istiqamətə yeni vəsaitlərin ayrılmasını mümkün edir. Vüqar Bayramovun sözlərinə görə iqtisadi aktivliyin artırılması ilə bağlı layihələrin maliyyələşdirilməsi və xüsusən də yerli istehsalın genişləndirilməsi fiskal siyasətdə əsas istiqamətlərdən biridir. Dövlətin gəlirlərinin artması bu istiqamətdə də vəsaitin artırılmasını istisna etmir. Ülviyyə Sabirqızı, Yunis Əhmədli, İqtisadi Zona. Dünya ölkələri ərzaq qıtlığından çıxış yolları axtarır. 200 milyondan çox əhalisi olan Braziliya buğda ilə özünü təmin etmək məqsədi ilə quraqlığa davamlı yeni dəyişdirilmiş buğda növlərini sınaqdan keçirməyə başlayıb. Bəs yeni dəyişdirilmiş buğda Azərbaycana gəlib çıxa bilərmi? Ümumiyyətlə bu buğda sortu insan həyatı üçün nə dərəcədə təhlükəsizdir? Bu barədə növbəti sujetimizdə. Braziliya quraqlığa davamlı yeni dəyişdirilmiş buğda növlərini sınaqdan keçirməyə başlayıb. Mütəxəssislərin fikrincə, yeni dəyişdirilmiş buğda növlərinin yaradılması ərzaq qıtlığı ilə mübarizədə effektiv yoldur. Milli Elmlər Akademiyasının Genetik Ehtiyatlar İnstitutunun icraçı direktoru Mehraç Abbasov bildirir ki, dünya əhalisinin ərzaq təhlükəsizliyinin təminatı üçün kənd təsərrüfatında həm ənənəvi, həm də
biotexnoloji seleksiya üsullarından istifadə olunur. Lakin ənənəvi seleksiyanın imkanları artıq tükənmək üzrədir. Bir bitkidən və yaxud bir canlıdan digərinə müasir üsullarla, biotexnoloji üsullarla genin köçürülməsi yolu ilə yaradılan yeni orqanizm genetik modifikasiya olunmuş orqanizm hesab olunur. Və bunu nə üçün yaradırlar? Ona görə ki, biz ənənəvi seleksiya üsulu ilə istədiyimiz əlamətlərə cavabdeh olan sortu yarada bilmirik. Məsələn, quraqlığa davamlılıq istiqamətində, şoranlığa davamlılıq istiqamətində, müxtəlif xəstəliklərə, zərərvericilərə davamlılıq istiqamətində yeni bitki sortları yaradırlar. Bu, gen transferi yolu ilə yaradırlar. Bunun müsbət tərəfləri də var. Müsbət tərəflər ondan ibarətdir ki, istədiyimiz əlaməti yeni sortda tez tapa bilirik. Bəs geni dəyişdirilmiş buğda insan orqanizmi üçün nə dərəcədə təhlükəsizdir? Bu texnologiyanın birmənalı qarşılanmadığını deyən mütəxəssis hesab edir ki, ən düzgün münasibət elmi yanaşmadır. Geni dəyişdirilmiş bütün bitki sortlarını ziyanlı hesab etmək yanlışdır. Buna dünyanın müxtəlif ölkələrində biotəhlükəsizlik konsepsiyasına yanaşırlar. Biotəhlükəsizliyə cavabdeh olan qurumlar bunları yoxlayırlar. Yeni yaradılmış hər hansı bir sort yoxlanılır. Bu ziyanlıdırsa, o zaman onların həyatda öz yerini tapmasına, bazara girməsinə qadağa qoyulur. Yox, əgər bu davamlıdırsa və insan orqanizminə, eləcə də heyvanlara heç bir ziyanı yoxdursa, o zaman onların deməli bazara çıxmasına icazə verilir. Mən hesab edirəm ki, Azərbaycan üçün də vacib bir məsələdir. Biz istəsək də, istəməsək də bunlar müxtəlif yolla Azərbaycana gəlirlər. Mehraj Abbasovun fikrincə, məhz bu səbəbdən Azərbaycanda da ənənəvi seleksiya üsulları ilə yanaşı elmin nailiyyətləri də tətbiq olunmalıdır. Bu istiqamətdə tədqiqatlar aparılmalı, yeni sortların tərkibi öyrənilməli və daha sonra ölkədə əkininə icazə verilməlidir. Bəs indi Azərbaycanda əsasən hansı buğda növləri əkilir? Dünyada ümumiyyətcə 22-dən artıq buğda növü mövcuddur. Bunlardan yalnız ikisi bəşəriyyət üçün becərilən, insanların ərzaq təhlükəsinin təmin olmasında istifadə olunan iki növüdür. Birinci yumşaq buğda, ikincisi isə bərk buğda. Hal-hazırda Respublikamızda təxmini 1 milyon 100 min hektar ərazi əkilir və bu 1 milyon 100 min hektar ərazinin demək olar ki, bir 60-65% yumşaq buğda növünə aid olan sortlardan istifadə olunur. Demək, hardasa bir 10-15% bərk buğda növlərindən və digəri isə arpa bitkisi sinə aid olan demək sortlardan istifadə olunur. Əkinçilik Elmi Tədqiqat İnstitutunun direktoru Faiq Xudayevin sözlərinə görə Azərbaycan qədim zamanlardan bərk buğdanın vətəni hesab olunub. Bərk buğdanın tərkibi daha zəngin, qiyməti isə yüksək olub, lakin sonradan bərk buğda dəyirmanlarının olmaması və yumşaq buğda sortlarının ölkəyə gətirilməsi tədricən bərk buğda növünü sıradan çıxarıb. Ancaq bu ilki gün artıq Əkinçilik Kənd Sərfat Nazirliyi Əkinçilik Elmi Tədqiqat İnstitutunun alimləri tərəfindən yaradılan çoxlu sayda, demək yüzlərlə bərk və yumşaq buğdanın sortları mövcuddur. Səpim müddətinə görə Azərbaycanda dağlıq, dağətəy və aram bölgələrə bölünür. Sentyabr ayının birinci 10 günlüyündən artıq dağlıq bölgələrdə əkinə başlayırıq və həmin bölgələr üçün Elmi Tədqiqat İnstitutu tərəfindən, Əkinçilik Elmi Tədqiqat İnstitutu tərəfindən yaradılan yumşaq buğda sortlarından istifadə edirik. Bu gün respublikamızda daha çox yayılan, demək sortlarımız Qobustan sortudur, Murovdur, Qırmızı güldür, Xəzridir, Mətindir, Şəfadır, Fatimə sortudur. Bu sortlar artıq respublikamızda sınanıb. Bunların minimum və maksimum hektardan məhsuldarlıq potensialı 50 sentnerdən 80 sentner arasındadır. Dünyada baş verən bir sıra hadisələr, eləcə də iqlim dəyişikliyi və ərzaq çatışmazlığı ilə əlaqədar Əkinçilik Elmi Tədqiqat İnstitutunda da bir sıra işlər görülür. Beynəlxalq Elmi Tədqiqat İnstitutları ilə əlaqələr qurularaq xaricdə yaradılan quraqlığa davamlı materiallar Azərbaycana gətirilir və öyrənilir. Bundan başqa institutun özünün yaratdığı quraqlığa davamlı sortların daha da yaxşılaşdırılması üçün hibridləşmə yolu ilə yeni sortlar yaradılır. Ülviyə Sabirqızı, Cavidan Abdullayev, Vəfa Şəhlayı, İqtisadi Zona. Yeri gəlmişkən artıq Azərbaycanda taxıl biçindən start verilib, bu il ölkədə 1 milyon 19 min hektar sahədə payızlıq taxıl əkini aparılıb. Əkin sahələrinin 606 min hektarını buğda, 413 min hektarını isə arpa sahələri təşkil edir. Hazırda Azərbaycanın 38 rayonunda arpa biçini həyata keçirilir, iyunun 2-ci 10 günlüyündə isə bu bölgələrdə buğda biçininə start veriləcək. Yay aylarında Azərbaycan vətəndaşlarının ən çox istirahət üçün üst tutduqları ölkə Türkiyədir.
Bunun əsas səbəblərindən biri də burada qiymətlərin münasib olmasıdır. Lakin bu aydan Türkiyədə elektrik enerjisi, benzin və təbii qazın qiymətinin kəskin qalxması turizm sahəsinə də təsirsiz ötüşməyib. Bəs Azərbaycandan Türkiyəyə istirahətə gedən turistlərin bu ay xərcləri nə qədər artacaq? Tur paketlərinin qiymətində necə dəyişiklik varmı? Məsələ ilə bağlı Türkiyənin turizm sektorunun nümayəndələri iqtisadi zonaya danışıblar. Bu aydan Türkiyədə elektrik enerjisi, benzin və təbii qazın qiyməti kəskin qalxıb. Qiymət artımı turizm sektoruna da təsir edib. Türkiyədə turlarda, aviabiletlərdə, otel qiymətləri və restoranlarda, eləcə də alış-veriş mərkəzlərində bahalaşma müşahidə edilir. Türkiyənin Səyahət Agentlikləri Birliyinin İdarə Heyətinin üzvü Tolga Gəncər iqtisadi zonaya müsahibəsində bildirib ki, ölkədə qiymət artımı həm daxili, həm də xarici turizmi əhatə edir. Lakin bahalaşma erkən rezervasiya edən yerli turistlərə təsir etməyəcək. Tatilciler fiyat artışlarını engelleyebilmek için erken rezervasyon sistemine katılarak bu enflasyondaki fiyat artışını kırabiliyorlar. Ve bu senede bu daha çok iyi anlaşıldı. Yani Aralık ayında, Ocak ayında veya Şubat ayında tatil alan tüketiciler şu anki tüketiciler arasında çok ciddi fark var. Yurt dışından turist geldiği tatilciler anlamında da burada zaten dövizle satış olduğu için burada iç pazardaki fiyat artışları dövizin de artması nedeniyle burada olumsuz bir konu yok. Antalya'da fəaliyyət göstərən turizm şirkətlərindən birinin Azərbaycan üzrə satış müdiri Tülay Arıkoz iqtisadi zonaya bildirib ki, bahalaşmanın azərbaycanlı turistlərə təsiri cüzi olacaq. Buna səbəb qiymətlərin lirə ifadəsində artmasıdır. Lirə isə kəskin dəyər itirdiyindən manatla qiymətlərdə artım çox azdır. Türkiye'deki turizm sağlayıcıları, konaklama işletmeleri, yeme içme işletmeleri de Türkiye'deki fiyat pahalılıklarına bağlı olarak fiyatlarında bir artış yaptılar. Fakat manatın TL karşısındaki değer kazanması bu artışı karşılamış durumda. Dünyada sizlerin de bilmiş olduğu gibi petrol fiyatlarının artışı ile uçak biletlerindeki fiyatlar artmış bulunmakta. Yine de biz ülkemizdeki manatın değer kazanmasıyla bu ülkede ulaşabileceğiniz hizmetleri, daha iyi hizmetler, daha üst hizmetler, lüks segment hizmetler olacağını düşünüyoruz. Bu nedenle sizleri ülkemizde ağırlanmaktan mutluluk duyarız. Turizm üzrə ekspert Ceyhun Aşırov'un sözlərinə görə qardaş ölkədə qiymət artımını azərbaycanlı səyahətçilər də müəyyən qədər hiss edəcəklər. Turistlərin xərclərini artıran digər amil isə Bakı-Naxçıvan reysinə biletlərin 10 manat bahalaşmasıdır. İndi ölkələr arasında quru sərhədlər bağlıdır. Bakıdan İstanbula təyyarə ilə uçmaq isə hər kəsin büdcəsinə uyğun deyil. Lakin Türkiyəyə Naxçıvan üzərindən getdikdə səfər 2 dəfə ucuz başa gəlir. Naxçıvana təyyarə ilə uçanların bir çoxu məhz buradan Türkiyəyə gedənlərdir. Naxçıvana olan gündəlik 4 reysin hamısı bizdə olan məlumata görə tam yüklü, tam şəkildə dolu şəkildə gedir və nəzərə alsaq ki, hal-hazırda yay mövsümüdür və daha çox insanlar tətilə üz tuturlar və xaricə gedənlərin sayı artıbdır və burada yüklənməyə əlavə olaraq Azərbaycan əhalisindən Naxçıvana getməklə oradan da Türkiyəyə keçidlər də olur ki, burada da sıxlıq müşahidə olunur. Bundan başqa bildiyimiz kimi Naxçıvan ərazisindən quru sərhədlər açıq olduğuna görə həm Türkiyədən, həm İrandan oraya rahat şəkildə gələ bilirlər və ora üzərindən isə, Naxçıvan üzərindən isə Bakıya uçuşlar eləyə bilirlər ki, bu da digər birbaşa uçuşlardan kifayət qədər ucuz başa gəlir. Turizm eksperti təklif edir ki, yay mövsümü ilə əlaqədar Naxçıvandan Türkiyəyə uçuşların sayı artırılsın. O təkcə Türkiyədə deyil, bir çox ölkələrdə turizm xərclərinin artdığını qeyd edir. Dünya turisti əgər pandemiyadan əvvəl şərti 1000 dollar pul xərcləyirsə bir turistə, indi hal-hazırda bu 1300-1500 dollara qədər, yəni bu demək ki, 50%-ə qədər artım müşahidə olunur və bu da bir sıra məhdudiyyətlərin tətbiq olunması, ərzaq qiymətlərinin artması və digər xərclərin, işçi xərclərinin artması ilə əlaqədardır. Eyni zamanda səyahət xərclərində də bir nöqtədən başqa nöqtəyə gedərkən nəqliyyat xərclərinin artması ilə əlaqədardır. Xatırladaq ki, Türkiyədə qiymətlər demək olar ki, hər gün artır. Rəsmi statistikaya görə ölkədə istehlak qiymətləri bu ilin yanvar-may aylarında 74% yüksəlib. İstanbulda son 24 ilin ən yüksək inflyasiyası qeydə alınıb. Belə ki, pərakəndə satış qiymətləri may ayında ötən ilin eyni dövrü ilə müqayisədə 88%-ə yaxın artıb. Ülviyyə Sabirqızı, Cavidan Abdullayev, Rəfə Şəhlayı, İqtisadi Zona.
Birleşmiş Milletler Təşkilatının Dayanıqlı İnkişaf 2022 hesabatında Azərbaycan mümkün 100 baldan 73,5 bal toplayaraq 163 ölkə arasında 50-ci pillədə qərarlaşıb. Bu göstəricili ölkəmiz 2021-ci illə müqayisədə 5 pillə irəliləyərək dünyada hər 3 ölkədən ikisini qabaqlayıb və bu göstəriciyə əsasən Cənubi Qafqaz regionunda liderdir. Qeyd edək ki, hesabatda ölkəmizin daxil edildiyi Şərqi Avropa və Mərkəzi Asiya regionunda Dayanıqlı İnkişaf Məqsədləri indeksinin orta göstəricisi 71,6 bal təşkil edib. Azərbaycan bütün qonşu ölkələri qabaqlayıb. Dayanıqlı İnkişaf indeksində Azərbaycanın mövqeyi bir sıra göstəricilərdə nailiyyətlərin əldə olunduğunu, bir sıra göstəricilərdə isə uğurların və yaxud da ki, müsbət tendensiyaların davam etdiyini göstərmək mümkündür. Belə ki, hesabatda yoxsulluğun azaldılması dayanıqlı inkişafın birinci məqsədi, məsuliyyətli istehsal və istehlak dayanıqlı inkişafın 12-ci məqsədi, təmiz su təsərrüfatının və təmiz suya çıxışın əldə olunması dayanıqlı inkişafın 6-cı məqsədində nail olma göstəriciləri daha yüksək çıxmışdır. İqtisadi zonada hörmətli tamaşaçılar, dünyanın ərzaq qıtlığı ilə sınağa çəkildiyi bir vaxtda ən önəmli məsələlərdən biri də kənd təsərrüfatı bitkilərinin qorunmasıdır. Bu məqsədlə əksər ölkələr fitosanitar nəzarət tədbirlərini gücləndiriblər. Müxtəlif bitki xəstəliklərinin qarşısının alınması üçün ölkəmizdə hansı işlər görülür? Bununla bağlı suallarımızı Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri, Respublikanın baş fitosanitar müfəttişi Taleh Şəmiyev cavablandıracaq. Axşamınız xeyirli olsun Taleh müəllim, xoş gəlmisiniz. Axşamınız xeyir, təşəkkür edirəm dəvətə görə. Qeyd etdik ki, dünyanın hal-hazırda bir nömrəli məsələsi ərzaq təhlükəsizliyidir və bu baxımdan yanaşsaq, taxıl bitkilərinin buğdanı hansı xəstəliklərdən, hansı zərərli orqanizmlərdən qorumaq mütləqdir və taxılçılıq sahəsində ümumiyyətlə bitki sağlamlığı nə dərəcə qorunur? Bəli, taxıl qeyd etdiyiniz kimi ən önəmli deyərdim bir nömrəli ərzaq bitkilərindən biridir. Bitkilərə zərər vuran orqanizmlər inkişaf mərhələsindən asılı olaraq dəyişir. Deyək ki, sağlam bitki üçün ilk növbədə sağlam əkin materialı olmalıdır. Əkin öncəsi torpaqda olan göbələk xəstəliklərinə qarşı və yaxud digər orqanizmlərə qarşı toxum dərmanlanmış olmalıdır. Kifayət qədər keyfiyyəti yüksək olmalıdır. Əkindən sonra ən sıx rast gəlinən torpaqda olan zərər vericilər taxıl afıdır. Əkin sonrası ilk dövrlərdə taxıl bitkilərindən çox zərər vuran sarı pas, gövdə pası kimi göbələk mənşəli xəstəliklərdir ki, onlar da adətən havanın nisbi rütubətliyindən asılı olaraq dəyişə bilir. Lakin bitki mühafizəsində yanaşma olaraq belə qəbul olunur ki, hər hansı mübarizə tədbiri aparılmamışdan öncə həmin tədbirin iqtisadi səmərəliliyi müəyyən edilməlidir ki, tətbiq edilən mübarizə tədbirlərinə çəkilən xərc həmin mübarizə tədbirinin tətbiqindən əldə olunan gəlirlə özün ödəyirmi, doğruldurmu? Yəni hər təsərrüfatda bir yegan belə deyək, bir neçə zərərli orqanizm görülən kimi hər hansı bir kimyəvi yaxud mübarizə tədbiri aparılmağına ehtiyac yoxdur. Qida Təhlükəsizliyi Agentliyinin yerli qurumları tərəfindən təsərrüfatlarda əkin sahələrində mütəmadi monitorinqlər keçirilir. İstehsalçılarla bu sahədə görüləsi tədbirlərə dair görüşlər keçirilir, tövsiyələr verilir. Yalnız qida təhlükəsi deyil, eyni zamanda Kənd Təsərrüfat Nazirliyi yanında Aqrar Xidmətlər Agentliyinin yerli qurumları tərəfindən əkinlərə, təsərrüfatlara mütəmadi belə deyək, baxışlar keçirilir və lazımi tövsiyələr verilir. Bəs bitkilçilik məhsullarının ixrac prosedurları necə tənzimlənir? Ümumiyyətlə, necə olmalıdır? Biz dəfələrlə bu cür xəbərlər işitirik, özümüzdə belə xəbərlər təqdim etmək məcburiyyətində qalırıq ki, misal üçün, Rusiyaya pomidor və yaxud da ki, alma yüklü, hər hansı bir meyvə ilə yüklü maşınlar buraxılmadı. Bu kimi hallarla üzləşməmək üçün, misal üçün, istehsalçılar nə etməlidirlər və nəyi bilməlidirlər? Ötən illərdə belə hallar müşahidə olundu. Buna da səbəb ixrac olunan məhsulun qarşı tərəfin müəyyən etdiyi fitosanitar tələblərə uyğun gəlməməsi hallarının müşahidə olunması idi. Qeyd etmək lazımdır ki, bütün dünyada hər bir ölkə öz ərazisinin idxal elədiyi məhsulla gələ biləcək zərərli orqanizmlərin keçməsinin qarşısını alması üçün müəyyən şərtlər, tələblər müəyyən edilir. Bu həm
zərərli orqanizmlərdən məhsulun azad olması, eyni zamanda müəyyən keyfiyyət göstəricilərinə uyğun olması kimi tələblər ola bilər. Yaxud məhsulun qablaşdırılması üzərində hər hansı bir məhsulla, istehsalçı ilə bağlı etiket məlumatlarının təqdim olunması bu kimi tələblər olur. Və təbii ki, ilk növbədə ixrac üçün nəzərdə tutulan məhsul, yetişdirilən təsərrüfatlar sağlam olmalıdır. İlk növbədə təsərrüfat sağlam olmalıdır ki, orada yetişdirilən məhsul da sağlam olsun. Elə qəbul edilməməlidir ki, istehsal olunan bütün məhsullar ixrac oluna bilər və yaxud ixrac olunmalıdır. Yalnız idxal ölkəsinin, idxal olunacağı ölkənin tələblərinə uyğun olan, şərtlərə cavab verən məhsullar ixrac oluna bilər. Bu səbəbdən də ixrac üçün yetişdirilən, məhsul yetişdirilən təsərrüfatlarda bitki sağlamlığı məsələsinə xüsusi diqqət yetirməlidir və yaxşı olardı ki, tövsiyə olunurdu ki, belə təsərrüfatlarda mütəxəssis məsləhətindən istifadə olunsun. Yəni, görülən tədbirlər, həyata keçirilən tədbirlər mütəxəssis məsləhəti əsasında həyata keçirsin. Bir də bir məqamı qeyd etmək istərdim ki, son dövrlərdə dünya miqyasında pestisid və agrokimyəvi maddələrdən istifadəyə nəzarət gücləndirilir və hər ötən gün daha da sərtləşdirilir bu istiqamətdə olan tələblər. Hətta bir çox beynəlxalq qurumların qarşıda qoyduğu hədəflərdən biri odur ki, 2030-cu ilə qədər dünya miqyasında istifadə olunan pestisid və agrokimyəvi maddələrin həcminin 30%-ə qədər azaldılması nəzərdə tutulur. Bu səbəbdən bir çox ölkələrdə də bu istiqamətdə mövcud qanunvericilik tələblər, şərtlər sərtləşdirilir və məhsul istehsalçıları Azərbaycandan ixrac üçün məhsul yetişdirilən təsərrüfatlarda bu amilə də pestisid və agrokimyəvi maddələrdən istifadə məsələlərinə diqqət gündəmdə olmalıdır. Hansı pestisidlər tətbiq oluna bilər, hansı miqdarda, hansı dövrdə və preparatın tətbiqindən hansı müddət sonra məhsul yığılıb istehlaka verilə bilər. Bu məsələlər bugün də və hər ötən gün öz aktuallığını daha da artırmaqdadır. Bir az daha aydınlaşdırsaq, Qida Təhlükəsizliyi Agentliyi tərəfindən bitkiçilik məhsullarının ixracına dəstək istiqamətində konkret hansı tədbirlər görülür? Məhsul ixrac edən bir çox ölkələrlə iki tərəfli memorandumlar imzalanıb, sazişlər, məhsulun idxal fitosanitar sahədə əməkdaşlıqla bağlı. Eyni zamanda hazırda Respublikada bitki sağlamlığı sahəsində vahid məlumat sistem yaradılır. Eyni zamanda yaradılan bu elektron sistem Rusiya və Belarusiya müvafiq sistemlərlə inteqrasiyası həyata keçirilir. O istiqamətdə işlər aparılır ki, burada artıq ölkələrdən hər hansı birində fitosanitar sertifikat hazırlandığı təqdirdə həmin anda qarşı tərəfdə artıq həmin məhsul barədə məlumat olacaqlar. Bu həm bizim bir ixracatçı kimi eyni zamanda həmin ölkələrdən qeyd etdim. Biz də müəyyən məhsulları idxal edirik və bizdə də olur uyğunsuzluqlar aşkar edilir və qeyd olunan sistemin qurulması yalnız ixracda deyil, eyni zamanda ölkə ərazisində idxal olunan məhsullarda da nəzarətin, operativlərin həyata keçirməyə imkan verəcək. Aydındır. Talim bəy, biz sizə təşəkkür edirik. Dəvətimizi qəbul edib studiyamıza gəldiyiniz üçün və sizə sağolun. Mən də sizə təşəkkür edirəm dəvətə görə. Sağ olun. Hörmətli tamaşaçılar, bu həftəlik bu qədər. Siz Azad Azərbaycanlı İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişini izlədiniz. Qarşıda valyuta məzənnəsi haqqında məlumatımız olacaq. Sağ olun. Yenidən görüşmək ümidilə.